Salam, bugün özəl məktəblərdə, yəni beynəlxalq tədris proqramı keçən özəl Azərbaycan özəl məktəblərində yaxşı oxumaq üçün, yəni bir tələbənin yaxşı oxuması üçün nə etməsi lazımdır? Bilirsiniz, yəni bu özəl məktəblərdə yaranan problemlər tələbələrə böyük təsir edir, orada olan tələbələrin uyğunlaşa bilməməsi sistemə, boşluqların yaranması, tələbələrin bütün fənlərdən həvəsdən düşməsi tələbələr üçün böyük problemə çevrilir. Sonra valideynlər bu problemi həll etmək üçün ekstra hazırlıqlara yazırlar tələbələri, ekstra hazırlıqlar tələbələrə daha çox yüklənir və tələbə nə ekstra hazırlıq yetişdirə bilir, nə məktəb tədrisini yetişdirə bilir və böyük bir boşluq yaranır və hər kəs düşünürkən daha çox məktəblə deyilir ki, tələbə oxuya bilmir. Əslində tam elə deyil. Bütün tələbələr bacarıqlıdır. Sadəcə tələbəni düzgün proqramdan, düzgün sistemə, metoda uyğunlaşdıra bilmədikləri üçün tələbələrdə bu boşluqlar yaranır. Uyğunlaşan irəli gedir, uyğunlaşmayan geridə qalır, daha böyük problemlərlə üzləşir. Bunun üçün nə eləmək lazımdır? Bunun üçün bütün oradakı tədris ingilis dilində olduğu üçün ingilis dilini çox yaxşı bilmək lazımdır. Çünki biz özəl məktəblərdən gələn tələbələri ingilis dilini yoxladığında hamısının ingilis dili orta səviyyədən daha aşağı səviyyədə çıxır. Yəni, orta səviyyə belə çıxmır. Əslində, orta məktəb oxuyan tələbənin ingilis dilisi yüksək səviyyədə olmalıdır. Çünki orada bütün fənlər ana dili kimi ingilis dilinə keçir. Yəni, siz rus dilində, yəni rus sektor məktəblərində, siz necə rus dilində bilirsinizsə, o fənləri yaxşı oxumaqsın, rus dilini mənimsəmişsinizsə, ingilis dilini o şəkildə mənimsəmək lazımdır. Əgər siz ingilis dilini o şəkildə mənimsəməmişsinizsə, siz tarixi necə oxuyacaqsınız, siz coğrafiyanı necə oxuyacaqsınız, siz biologiyanı, kimyanı, fizikanı ümumiyyətlə necə oxuyacaqsınız, sizin açar yolunuz dildir və dil orada ingilis dili olduğu üçün siz bu dili çox yaxşı bilməlisiniz, siz bu dili çox yaxşı bilmədən yaxşı esse yaza bilmirsiniz, fikrinizi yaxşı çatdıra bilmirsiniz, ümumiyyətlə bütün tədrisdən geri qalmışsınız, yəni bu sizə tələbələrin marağının azalmasına, fənlərdən uzaqlaşmasına və təbii ki, böyük boşluğun arada böyük qəhvin yaranmasına gətirib çıxarır. Bu da tələbənin, valideynin də bütün planlarını, tədris planlarını pozur və tələbə təbii ki, dərslərindən geri qalır. Yəni, bunun olmaması üçün birinci məsələ, həll edilməli məsələ ingilis dilinin yüksək olması. İngilis dilinin yüksək olması, ingilis dilinin dərin olması, ingilis dilinin ana dilinə yaxın bilinməsi lazımdır. Çünki siz bütün fənləri ingilis dilində keçirsiniz. İkinci məsələ, misal üçün, riyaziyyat və science fənləridir. Tələbələr orada riyaziyyat və dəqiq elmlər fənləri keçirlər, yəni science, bilirsiniz, biologiya, kimya, fizika. Bunları keçdiyinizdə tələbələrin çox vaxtı əvvəldən riyaziyyatları zəif olduğu üçün və ağır proqramın içində düşdükləri üçün riyaziyyatı yetişdirə bilmirlər və bildiyiniz kimi riyaziyyat ekstra olaraq ingilis dilində olduğu üçün tələbələr üçün terminologiya, yanaşma, məsələlərin həllini düzgün anlama və s. problemlər ortaya çıxır və tələbə bundan yavaş-yavaş boşluğa düşdüyü üçün boşluq böyüyür, tələbə onu yetişdirə bilmir, dərslərdən uzaqlaşır, dərslər ümumiyyətlə getmir, sonra gedir əlavə riyaziyyat hazırlığına yazılır, oradan da yetişdirə bilmir və s. bütün aləm qarışır bir-birinə. Yəni bunun üçün öncədən riyaziyyat biliyiniz çox yaxşı olmalıdır. Yəni riyaziyyatın o səviyyədə olması üçün siz riyaziyyətə hazır olmalısınız, ən azından terminologiyasına hazır olmalısınız, ingilis dilinə riyaziyyatın keçirilmə şəklinə hazır olmalısınız. Bu ikinci böyük problemdir və ikinci məsələdir ki, bunu tələbələr həll etməlidir. Üçüncü məsələ science dərsləri. Yəni science dərsləri bildiyiniz kimi biraz daha çox nəzəri formada keçirdiyi üçün tələbələr science dərslərindən böyük praktik təcrübələri olmur. Bunlar beynəlxalq məktəbə, yəni bu özəl məktəblərə qoşulduqlarında bunlardan təbii ki, science-ı daha çox praktik şəkildə istəyirlər və tələbələr heç də buna hazır deyil. Çünki 3 bölümün, yəni biologiya, kimya, fizika bölümünün terminologiyasını düşünün, eksperimentini düşünün, həllərini düşünün, modellərini düşünün. Yəni bunları tələbənin bir-birini həll eləməsi belə mümkün deyil. Burada tələbənin heç bir günahı yoxdur. Burada düzgün qəbul olmalıdır. Yəni tələbə beynəlxalq məktəbə qoşulmadığı bir hazırlıq keçməlidir. Bir sistemə uyğunlaşmalıdır. Çünki tələbə bu sistemlərə alışıq deyil. Birdən-birə böyük bir çətinliyin ortasına düşəndə tələbə bunun altından qalxa bilmir. Burada oxuya bilmir. Sonra bir il boşa gedir başqa məktəbə. Ondan sonra bir il boşa gedir, keçir o biri məktəbə. Tələbə məktəbi qutara da məktəbin yarısını bilmir. Ondan sonra universitet tələbə necə oxuyacaq? Yəni bunu valideynlər mütləq düşünməlidir, buna görə qərar verməlidir. Yəni bütün tələbələr özəl məktəbdə oxumaq məcburiyyətində deyil. Bütün tələbələr hamısı ingilis dilində oxumaq məcburiyyətində deyil. Tələbələr buna öncə yaxşı hazırlaşmalı, keçidi
yaxşı şəkildə eləmədilər. Yəni bugün mən Azərbaycan dilində oxuyuram və ya rus dilində oxuyuram, sabah bu il bitirdim, mən ingilisini bilirəm, getdim özəl məktəbə, necə gəldi, sizi qəbul elədi və siz də başladınız, 2 il sonra bütün fəlakət yaşanır ki, siz görürsünüz ki, uşaq bunun öhdəsindən gələ bilmir. Burada problem heç vaxt uşaqda deyil, burada problem sistemindədir. Çünki sistem onu düzgün yoxlamadığı üçün, necə gəldi qəbul elədiyi üçün bu tələblərin 2 illik təhsil həyatı ən azından boşa gedir. 2 illik böyük mövzulardan uzaqlaşırlar. Sonra o mövzuları doldurmaq üçün siz yenə valideyn olaraq çəkdiyiniz bütün zəhmətləri maliyyə olaraq yatırdığı əlavə hazırlıqlara, əlavə tapşırıqlara qoyusu ki, tələbə yetişə bilsin. Və tələbə gəlir o professionallığı qazanıb saxlaya bilmir. Bunun üçün nə etmək lazımdır? Bunun üçün birinci iş ingilis dili bilini çox dərin bilməlidir. Yəni ingilis dilini həqiqətən yaxşı sahib olmalıdır. Bunu hər zaman gəlib sertdə yoxlanışdan keçirə bilərsiniz. Bu sizin üçün çox önəmlidir. Heç bir əlavə xərc çəkmədən bunu sertdə yoxlanışdan keçirə bilərsiniz. Bu hər zaman gəlib edə biləcəyiniz bir şeydir. İkinci məsələ riyaziyyat bilikləri yaxşıdır. Yəni, fundamental ingilis dili və riyaziyyat fundamental dərslər. Bunlar yəni bu fundamental fənləri bilmədən başqa fənləri mənimsəmək də çətindir. Ona görə riyaziyyat biliyi, xüsusilə ingilis dilində riyaziyyat biliyi çox önəmlidir. Bunu da hər zaman gəlib ofisimizdə öncədən yazılaraq riyaziyyat testindən keçə bilərsiniz ki, riyaziyyat biliniz beynəlxalq dərəcədə nə qədər yaxşıdır. Yəni bunu bəlkə valideyn başa düşürəm, özü yoxlaya bilmir, evdə o şəraiti yoxdur və ya məsələn riyaziyyat, fizika, biologiya biliyi o səviyyədə olmayacaq və ya ingilis dili biliyi olmayacaq. Bunlar normal şeylərdir. Valideynin burada ekstra edəcəyi bir şey yoxdur, amma valideyn hər zaman evladlarını bir yerə götürüb onların biliklərini öncədən yoxlatdıra bilər. Yəni yoxlatdırmalıdır ki, tələbənin buna uyğun olub-olmadığını görsün. Bəlkə ekstra bir hazırlığı var, bir aylıq, 2 aylıq bir hazırlığa ehtiyacı var. Yəni məktəbə başlamaq üçün bunları hazırlaşmaq çox önəmlidir. Üçüncü məsələ, müəyyən dərslər var ki, tələbə bunları ingilis dilində oxumağına həqiqətən ehtiyacı yoxdur. Misal üçün, Azərbaycan dili, tarix, Azərbaycan dilidir, Azərbaycan tarixidir, Azərbaycan ədəbiyyatıdır. Tələbələr bunları milli dildə öyrənsə daha yaxşıdır. Çünki bunlar bizim milli dəyərli fənlərimizdir. Biz bunları daha çox öz insanlarımıza çox önəmli və güclü şəkildə çatdırmalıyıq. Amma tələbə bunu ingilis dilində oxuyana birinci ingilis dilində o qədər yaxşı material yoxdur ki, Azərbaycan tarixi full ingilis dilində olsun, Azərbaycan coğrafiyası full ingilis dilində olsun, ədəbiyyat full ingilis dilində olsun. İkincisi, tələbə burada onu dərin öyrənə bilmir. Yəni tələbə dili, istər Azərbaycan dili olsun, istər ingilis dili olsun, kritik anlamda dərin öyrənməlidir. Tələbə Azərbaycan dilini dərin öyrənə bilmir, oradan yarımçıq qalır. Azərbaycan ədəbiyyatını dərin öyrənə bilmir, yəni tarixini dərin öyrənə bilmir. Bu boşluqlar qaldığı üçün tələbə ümumiyyətlə səthdən inkişaf eləməyə başlayır və bu gələcəkdə tələbənin ümumiyyətlə kritik düşünməsinə, böyük universitetdə yaxşı nəticə almasına maneət törədir. Yəni bunun üçün çox-çox önəmlidir ki, özəl məktəbə başlamadan tələbəni riyazi, ingilis dili, riyazi və science biliklərini yoxlatdırmaq lazımdır. Çünki biz son zamanlar öz ofislərimizdə bütün tələbələrimizi testdən keçiririk, sadəcə biliklərini yoxlayırıq və görürük ki, həddən artıq riyaziyyatı yaxşı eləyənlər var, amma riyaziyyatda da boşluqlar var. Science fənlərində demək ki, tələbələrin böyük boşluqları var, biologiya, kimya, fizika sahəsində böyük boşluqlar var, xüsusilə ingilis dilində böyük çatışmazlıqlar var. Yəni bu tələbələrin sabah universitetdə, məktəbdə oxuması üçün böyük maneələr törədir. Siz valideynlərdən çox-çox xahiş edirəm ki, evdadlarınızı yay vaxtında məktəb yoxdur artıq, hələlik karantin rejimi də yoxdur. Hökmən mütləq bunlara yoxlanışlardan keçirdin, istər sert mərkəzlərində, istər başqa mərkəzlərdə. Yəni, bütün bu boşluqlar yığıldığıca tələblər bunun ötəsindən gələ bilmir və bütün bu çətinlərin arasından altından qalxa bilmədiyi üçün tələbələrdə böyük bir psixoloji problemlər çıxır və məktəblə başlayır artıq problemlər yaranmağa, tələbələrin illəri boşa gedir. Yəni, və bir çox problemlər bunları bütün valideynlər çox yaxşı bilir. Ona görə çox-çox önəmlidir ki, tələbələrin öncədən biliklərini yoxlamaq, məktəbə hazır olub-olmadığını, ingilis dilində keçiriləcək dərslərə hazır olub-olmadığını yoxlamaq və buna görə hazırlıq etmək lazımdır ki, tələbə özəl məktəblərdə inteqrasiyası düz və rahat şəkildə geçsin. Bu qədər, çox sağ olun.